Ukraynanın şərqində irəliləməkdə davam edən Rusiya ordusu daha bir şəhərə daxil olub. Ukrayna rəsmilərinin sözlərinə görə Donetskdəki strateji əhəmiyyətli Toretsk şəhərində şiddətli küçə döyüşləri baş verir. Luqansk əməliyyat taktiki qrupunun sözçüsü şəhərdə vəziyyətin qeyri-sabit olduğunu demək olar ki, hər bir binanın girişində silahlı toqquşmaların baş verdiyini bildirib. Bəzi məlumatlara görə Toretskin şərqində azı 4 kənd tamamilə Rusiya ordusunun nəzarətinə keçib. Müharibədən əvvəl 30 mindən çox insanın məskunlaşdığı Toretskdə hazırda 1600-ədək insan qalıb. Şəhərə nəzarət Rusiya ordusuna keçsə, ön və arxa cəbhədəki Ukrayna qoşunları arasında əlaqə ciddi şəkildə məhdudlaşacaq.